Sabahınız xeyir olsun. Son 24 saat ərzində baş verən vacib xəbərləri sizin diqqətinizə çatdırırıq. Jurnalist Əvəz Hafızlı öldürüldü. Pənah Hüseyn jurnalistlərlə əlbəyaxa davaya çıxdı. Ukrayna ordusunda səfərbərlik. İlham Əliyev ilə Putin bəyannamə imzaladı. Kanal 12-nin əməkdaşı jurnalist Əvəz Əmisoğlu tərəfindən vəhşicəsinə qətli yetirilib. Deyilənlərə görə ailəsi tərəfindən onun cinsi orientasiyasına görə çoxlu təzyiqlər görmüş Əvəz Zeynallı bir neçə dəfə intihara da cəhd etmişdi. Deyilənlərə görə onu qətlə yetirən öz Əmisoğludur və Əmisoğlu onu vəhşicəsinə ilk olaraq cinsiyyət orqanını kəsib, daha sonra isə boynunu kəsib. Hər halda bu deyilənlərdir. Ətraflı məlumatlar isə təbii ki istintaqda bəlli olar. İndi isə keçək sujetə. İçim azıdır, xalçada özünüz gördüyünüz kimi xalçada mazut olub. Aha. İçim azıdır, xalçada. Mən qayıtdım ki, bu nə məsələ? Kanal 13-ün əməkdaşı Əvəz Hafizli Əmisoğlu tərəfindən qətlə yetirilib. Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin yaydığı bircə məlumatda qeyd edilib ki, qətl hadisəsi bugün saat 16 radələrində Sabunçu rayonunun Balaxanı qəsəbəsində baş verib. İlkin araşdırmalarla Əmrullah Güləliyev cinayəti törədərkən sərxoş vəziyyətdə olub. O ifadəsində cinayəti aralarında yaranmış şəxsi mübahisə zəminində törətdiyini etiraf edib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Əmrullah Gülaliyev tutularaq istintaqa təhvil verilib. Mərhumun həmkarı Teymur Kərim əvəzin mazutlu xalçaya bükülərək zibil maşınında morqa gətirildiyini bildirib. Qeyd edək ki, artıq bu dəqiqələrdə mərhumun ailəsi nəşi morqdan təhvil alıb. Allah rəhmət eləsin. Keçmiş başnazir Pənah Hüseyn Misava TV-nin efirində Tofiq Abbasovla əlbəyaxa davaya çıxıb. Onlar prezidentin Rusiyaya səfərini və orada imzalanmış bəyannaməni müzakirə edərkən müəyyən fikir ayrılığına gəlib və bundan sonra qarşılıqlı təhqirlər əlbəyaxa davaya qədər gedib çıxıb. Yaxşı, sözü. Mən sənə saydım, Səid, bəy deyirəm. Odur ki, bax, mən bəyəm, sən ol, gədə. Yaxşı da, da indi. Rauf Arifoğlunun aparıcılığı ilə yayımlanan dərin təhlil verilişində dava düşüb. Belə ki, proqramda qonaqlar çox dərinə gediblər. Keçmiş baş nazir Pənah Hüseynlə politoloq, ASTV-nin ictimai-siyasi proqramlar redaksiyasının baş redaktoru Tofiq Abbasov arasında mübahisə yaranıb. Mübahisə sonradan davaya çevrilib. Tofiq Abbas Pənah Hüseynə hücum edərək ona zərbələr endirməyə başlayıb. Rauf Arifoğlu yayımı dayandırmağa məcbur olub. Üç tərəfli bəyanatlar var. Onlara çox böyük təsir olacaq. Çünki orada biz bilirik ki, 10 noyabr və 11 yanvar. Bəli, bəli. Mən onu sizdən onu soruşacağam. Hə, bax onların orada çünki niyə? Çünki prezident orada bir söz işlətdi. Dedi ki, dedi biz post müharibə reallıqları ilə bağlı çox dərin fikir mübadiləsi apardıq. Prezident necə? 5 saatda yaxın. Bəli, hə. Ki o əsas məsələdir bizim üçün və onların hamısını biz artıq nəzərdə tutmuşuq. Və ona görə bizim üçün ən əsas, mən bayaq ona görə deyirəm ki, Azərbaycanın dövlət maraqları Səməd bəydir bunu deyir, Səməd müəllim. Bizə hər şeydən üstündür. Nə olar bəy? Biz başqasına... Həm də Səməd bəydir, hə? Nəyə ehtiyat edirsən bəy sözündən? Yaxşı bəy, sözün, sözün. Mən sənə saydım, Səid, bəy deyirəm. Odur ki, bax, mən bəyəm, sən ol, gədə. Yaxşı da, da indi sən indi bax, olmadı, Pənah bəy, olmadı. Biz niyə? Yaxşı, olmadı, çox xahiş edirəm. Pənah bəy, xahiş edirəm. Pənah bəy, ayıb olsun. Ya olmadı bu, vallahi olmadı. Xəbər verdiyimiz kimi Rusiyanın paytaxtı Moskva şəhərində İlham Əliyev ilə Putin görüşüb. Onlar bəyannamə imzalayaraq qarşılıqlı tərəfdaşlığa rəsmi şəkildə imza atıblar. Fevralın 22-sində Moskvada Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında müttəfiqlik, qarşılıqlı fəaliyyət haqqında bəyannamə imzalanıb. Sənədi Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Rusiya Federasiyasının prezidenti Vladimir Putin imzalayıblar. Azərbaycan Xarici İşlər Nazirliyi Moskvada Rusiya Federasiyası və Azərbaycan Respublikası arasında müttəfiqlik, qarşılıqlı fəaliyyət haqqında bəyannamənin mətnini açıqlayıb. Bəyannamədə Azərbaycan cəmiyyətində bir mənalı qarşılanmayan, hətta dövlətimizin suverenliyinə xələl gətirə biləcək bəndlərin olduğu iddia edilir.
Həmin bəndlər belədir. Rusiya Federasiyası və Azərbaycan Respublikası tərəflərdən birinin fikrincə iki dövlətin strateji tərəfdaşlığına və müttəfiqlik münasibətlərinə xələl gətirən hər hansı hərəkətlərdən çəkinirlər. Bu məqsədlə onlar iki ölkənin Xarici İşlər Nazirlikləri xətti ilə daimi fəaliyyət göstərən məsləhətləşmələr mexanizmini yaradırlar. Digər bir bənd tərəflər Rusiya Federasiyasının və Azərbaycan Respublikasının silahlı qüvvələri arasında əməliyyat və döyüş hazırlığı üzrə birgə tədbirlərin keçirilməsi də daxil olmaqla qarşılıqlı əməkdaşlığı dərinləşdirəcək, eləcə də iki tərəfli hərbi əməkdaşlığın digər istiqamətlərini inkişaf etdirəcəklər. Başqa bir bənddə isə deyilir ki, tərəflər üçüncü dövlətlər vasitəsilə həyata keçirilənlər də daxil olmaqla bir-birinə qarşı yönəlmiş hər hansı hərəkətlərdən çəkinirlər. Növbəti bənd isə belədir. Tərəflərdən hər biri öz ərazisində digər tərəfin humanitar elmi, texniki, mədəni və informasiya əlaqələrinin inkişafına yönəlmiş, o cümlədən iki tərəfli sazişlər əsasında və milli qanunvericilik çərçivəsində informasiya mədəniyyət mərkəzləri vasitəsilə fəaliyyətini dəstəkləyəcəkdir. Sonuncu iki bənd isə belədir. Təhlükəsizliyin təmin edilməsi, sülhün və sabitliyin qorunub saxlanması məqsədi ilə Rusiya Federasiyası və Azərbaycan Respublikası bir-birinə BMT nizamnaməsi ayrı-ayrı beynəlxalq müqavilələr əsasında və tərəflərdən hər birinin beynəlxalq hüquqi öhdəliklərini nəzərə almaqla hərbi yardım göstərilməsi imkanını nəzərdən keçirə bilərlər. Rusiya Federasiyası və Azərbaycan Respublikası beynəlxalq terrorçuluq, ekstremizm və separatçılıq təhdidlərinə, transmilli mütəşəkkil cinayətkarlığa, silahların, narkotik vasitələrin və onların qanunsuz dövriyyəsinə, insan alveri və informasiya kommunikasiya texnologiyaları sahəsində cinayətlərə, eləcə də digər yeni təhlükəsizlik çağırışlarına qarşı mübarizədə və onların neytrallaşdırılmasında səylərini birləşdirirlər. Bu kontekstdə tərəflər məlumat mübadilə edir və qeyd edilən hüquqa zidd fəaliyyətlərin maliyyələşdirilməsi, mənbələrinin müəyyən edilməsi və qarşısının alınmasında sıx qarşılıqlı fəaliyyət göstərirlər. Sonuncu bənd isə narahatlıq doğuran daha bir bənd ola bilər ki, bildiyiniz kimi, Rusiya ordusu sonuncu dəfə Qazaxıstanda olan etirazçıları terrorçu adlandıraraq Almatı və ətraf şəhərlərə daxil olmuşdu. Görüşdə dövlət başçıları çıxış ediblər. Son vaxtlar gərgin dövrlərini yaşayan Ukrayna yenidən müharibəyə hazırlaşır. Bununla bağlı Ukrayna prezidenti Zelenski açıqlama verib. O bildirib ki, hələlik qismən də olsa səfərbərliyi elan edilib və ehtiyatda olan bütün hərbiçilər orduya qəbul olunaraq yenidən təlim toplanışları keçirilir. Ukrayna prezidenti Vladimir Zelenski ehtiyatda olan hərbiçilərin orduya çağırılması haqda fərman verib. Ukrayna lideri hazırda ümumi səfərbərliyə ehtiyac olmadığını deyib. Bugün ümumi səfərbərliyə ehtiyac yoxdur. Biz Ukrayna ordusunu və digər hərbi birləşmələri tez bir zamanda tamamlamalıyıq. Mən Ukrayna Silahlı Qüvvələrinin Ali Baş Komandanı kimi xüsusi müddət ərzində ehtiyatda olan hərbiçilərin hərbi xidmətə çağırılması ilə bağlı fərman vermişəm, Zelenski bildirib. Zelenski həmçinin elan edib ki, ölkədə ehtiyatda olan ərazi müdafiəçiləri üçün təlim düşərgələri təşkil olunacaq. Yaxın vaxtlarda ərazi müdafiəsi üzrə ehtiyatda olan hərbiçiləri üçün təlim düşərgələri təşkil ediləcək, Ukrayna dövlət başçısı bildirib. Hələlik bu qədər. Sizsə videonu bəyənib, paylaşmağı və rəy bölməsində fikirləri yazmağı unutmayın.